müharibə savaşında iştirak etmişəm. Qarabağ zonasında olmuşam. Sonra burada Zaqatala rayon şahsında iştirak etmişəm. 12-ci ildə mənim evimi zəlzələ vurdu. Zəlzələdən evin çatısı tamamilə töküldü. Çatısı töküldüyünə görə mən çox yerlərə müraciət etdim. Mənə pul yazdılar 5000. Götürməyə getdiyimiz zamanı o pul silindi, bizə vermədilər. Ondan sonra çox insanların yanına getdim, çox insanlarla görüşdüm. Amma heç bir faydasını görə bilmədim. Malahat xanımın yanına getdim, Mehriban xanıma teleqramı açdım, İlham Əliyevə teleqramı açdım. İcraya dəfələrlə getdim, hamısı bir bahanələrlə dağın üzərində olduğuna görə, insanlar görmədiyi bir yerdə olduğuna görə hamısı nə yaptı? İmtina elədilər, gəldilər, baxdılar, hər şey kağız üzərində qaldı. Həyata keçmədi. Məndə 68 yaşım var. Birinci qrup əliləm. Həm kanser xəstəsi, həm də ki, müharibə veteranı. Çox yerlərə müraciət etdim. Heç bir faydasını görə bilmədim. Hörmətli dostlarım, hörmətli qardaşlarım, hörmətli bacılarım. Rica edirəm. Mənim yaşantı tərzimi inşallah siz görəcəksiniz, baxacaqsınız. 68 yaşındakı bir qadın navestin altında, sığınacaqda bir balaca yer düzəltmişdim. Oranı da su bastı. Tamamilə yorğan, döşək, pastel, hər şey battı, çürüdü. Hamısı hardadır? Davestin altında, kəndinin üstünə asıb qoymuşuq, qurusun deyə. Evimiz də bərbat vəziyyətdə. Tamam çatısı tökülmüş, duvarları tökülmüş. Heç bir yer, 19-cu ildə bir də zəlzələ vurdu. İndi bilmirəm, kimə müraciət edirəm, hara müraciət edirəm. Rayon icraya müraciət edirəm, onlar bir bahanə edirlər. Ondan sonra 220 dəfə fövqəlayə telefon açdım. Bir pişik balası bir yerə düşəndə xarici ölkələrdə samolyotla, ondan sonra hər şeylə gedib onu çıxarmaya can atırlar. Amma mənim məmləkətim olan Azərbaycanda canımızı qurban verən, hər bir işi görməyə çalışan, necə deyim, canımızla, qanımızla vətənimizə xidmət etməyə çalışan bir insanlara necə deyim, xidmət yoxdur. Yəni ki, hara gedirik, əli boş çıxırıq. Yəni ki, çox belə, heç bir şey mən dövlətdən görmədim indiyəcəm. Bir veteran vətəndaş olaraq, mən müraciət etsəm də, çünki boşdur, boşlardır. Heç bir yer mənə saygı ilə, qayğı ilə yanaşan görmədim. Bax, Xərci xanım, siz bir müddət Türkiyədə yaşamışsınız da. Bayaq bizim yəni çəkilişdən öncə söhbətimiz oldu. Dediniz ki, orada veteranlara, şəhid ailələrinə, qazilərə yüksək qayğı və diqqət var. Məsələn, o qayğı, diqqət bizimkilərdən nə ilə fərqlidir? Bunu izah edə bilərsinizmi? Mən onu izah edə bilərəm ki, mən bir kanser xəstəsi olaraq, bəli, mən burada doktorlara müraciət etdim, xəstəxanalara getdim. Hara getsəm də, mən ayda nə alıram? Pensiya 270-250 manat pul alırdım. Mən bütün analizlərimə 1500 manat pul çıxdı. Yəni, mən bunu yeməyimə mi verim, bugünkü gündə içməyimə mi verim, müalicəmə mi verim, nəyə verim, haraya verim? Mənim kimi yüzlərlə burada insanlar var, minlərlə insanlar var. Türkiyədə bunlar təmənnasızdır. Türkiyədə mən əməliyyat oldum, bir qəpik pul məndən götürmədilər. Təmənnasız qarşılandı. Hətta Rəcəb Ərdoğanın İstanbul liderin nə idi, oğlanın adını unutdum. Nə idi onun adı? Məndə var, unutmuşam bu dəqiqə. Baxacam da, adresi bir yerdə söyləyərəm. O insan mənim hətta əməliyyat etdiyim zamanı, olduğum zamanı bir Qarabağ müharibə veteranıdır deyə gəlib xəstəxananın baş həkimi ilə görüşdü. Kəndisi mənimlə görüşdü. Gəldi, Allah razı olsun. Çox belə, mən orada çox saygı, çox sevgi gördüm orada. Bugünə kimi çox çalışdım, çox hər tərəfə məlumat verdim. Sonra da bıraqdım, dedim Allahım, sən bilərsən, yəqin ki, mənə qismət deyil, elə qoydum. Amma yenə də mənim gözəl dostlarım dedi, sənin haqqındır. Nədən küçədə, nədən navesin altında yaşayasan, nədən bu vəziyyətdə yaşayasan deyə mənim əlimdən tutmaya gəldilər. Allah razı olsun onlardan da. Çəkiliş qrupları gəldi, çəkdilər, indi buraxacaqlar. Həbiniz baxın, inşallah Allah yardım etsin. Başqa sözüm yoxdur. Oldu, Allaha əmanət olun. Mən sizdən razıyam, siz də mənlə razı qalmaq üçün mənim evimə gəlib baxın və o ortamı görün. Və mən necə 68 yaşında kanser xəstəsi, heç kəsi olmayan bir insan dağın üzərində yaşayıram. Bir qırıq vicdanınız vardırsa,
mənə Kəndin adı nədir? İkinci tala? O, yuxarı tala. Yuxarı tala. Birinci tala da əslində. Yuxarı Aha. tala keçir dokument üzrə. Dürüst oba. Dürüst oba. Hə, əsl adı Dürüst oba kəndidir, hə? Aha. Yerli yaşaya bilməz axı. Ona hökumət kömək lazımdır, dəstək lazımdır, düzəldilməlidir. Baxın, nə günə düşüb ev əşyaları hamısı. Yəni, evdən çıxarıb qoyublar, bayra ki, qurusun. Heç olmasa istifadəyə yararlı olsun da. Hamısını su basıb, bir qismi evin üstündən daman yağış sularından, bir qismi dağdan gələn sel sularından. Bax, belə evdə, ev əşyalarda baxımsız vəziyyətə düşüb. Yolğan döşəklərdir hamısı. Yəni, evin üstündən damanda hamısı qalçırıb. Xədicə xanımın bacısı Zöhrə xanım hamısını atıb belə həyətdə ipin üstünə ki, hamısı yəni, qurusun, xarab olmasın da. Hamısı çoxsu xarab olub, əldən çıxıb. Bu da evin bu tərəfdən, çöl tərəfdən görünüşəm. Bax, belə bir vəziyyətə düşüb. Yəni, buna nə deyib kömək eləmirlər? Sənə düşmür deyə imtina ediblər. Burada necə yaşasın bu adam? Yəni, bu vəziyyətdə hansımız yaşaya bilərik ki, yaşlı qadın burada yaşasın? Burada mən yaşadım, vedrə qoydum. Vanna qoydum çardağa, köhnə karamellər düzdük. Yəni, 210 dəfə fövqəlayə zəng elədim. Dedim ki, nə olur, gəlin mənim həyatıma baxam. Görün, nə vəziyyətdə yaşayıram. Heç kəs ilgilənən olmadı. İcra gəldi, icradan adam gəldi, hamısı bahanələr, hələsi başqa-başqa bahanələrlə qaçdı, getdi. Niyə qaçdılar? Çünki bu dağın üzərindədir. Çünki insan görəcək yerdə deyil. Onların heç birə qalbində yoxdur. Budur, bax, bu vəziyyətdə. İndi burası bir otaq. Burası bir otaq. Başqa bir otaq. Budur, çəkmişə baxsın. Əvvəl zəlzələ vaxtı qəzalı vəziyyətə düşürüb, yəqin ki. Sonradan da üstü
qəzalı vəziyyətdə olduğuna, üstü necə deyirlər, çatdaqlar düşüb, şiferlər qopub düşəndən sonra belə bir hal yaranıb, oradan başlayıb yağışları evə axmağa, evə tökülməyə və zaman zaman çürüyüb, onu sıradan çıxıb. Yazıq qadında, yəni müraciət eləmədiyi yer qalmayıb, səsinə səs verən harayına gələn olmayıb. Bax, belə vəziyyətdə. Burada kim yaşayar? Deyilə, sənə düşmür. Dəfələrlə müraciət etdim. Neçə dəfə haralara getmədim. Baxın, amma baxın. Heç bir faydasını görə bilmədim. Sizin də ananız var, sizin də başınız var, sizin də qızınız var, xanımınız var. Mənim duruma onlar da düşərlər. Gəlin baxın, ədalətlə baxın.